Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik, Kırdana şəhərində yerləşir. Qazlı qıpsalı bir binadayıq, ümumi sahəsi 110 kvadratdır. 16 mərtəbəli binanın 12-ci mərtəbəsindədir. Orijinal 3 otaqlı bir mənzili təqdim edirik. Bina qıpsalıdır, çox gözəl bir yerdə yerləşir. Gözəl bir proyekti var. Burada böyle bir yatak otağı var. Sanitar boşluklar ayrı ayrılıkta yerleşir. Burada bir başka yatak otağıdır. Burada belə bir mətbəxi var. Mətbəx belə yığılıb, qarşısında balkonu var. Burada isə belə bir gözəl qonaq otağı var. Bu evin qiyməti 159 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağınız üçün bu günə bu qədər, sağ olun.